Buyurun, merhaba arkadaşlar. Ey Güney Azerbaycan milleti, her vaxtınız xeyir olsun. Bu videoyla, yani bu videonun altında anlatımdan sizlerin hikmeti izleyir. Fakat bu videonun anlatımında istedim bunu başa sana mülahizet ki, Al-Ahvaz Arabistan'da ki o qum fırtınası var, ondan daha pisi, daha faciəlisi Azərbaycanda var. Güney Azərbaycanda Urmuz'un ətrafındakı bu Quduz fırtınası əgər zamanında dəbəşməsək, Urmiyyənin ətrafındakı səddləri qırmasaq, sındırmasaq, suları aşmasaq özümüz, onu bilin ki, İran-Adana rejimi, Tehran rejimi özü qurudan gölü, özü yani ters eriyen işi gəlib heç vaxt düzeltmez. Ve illerde düzeltmir. Ne kadar pul gəlir o özgüyüzler, hamısını verilir. Sipahı aparır Suriye'de o özgüyüzler terrorla məşğuldurlar. Tehran rejimi, İran rejimi heç vaxt Azərbaycan gölünü düzeltmez. Çünkü Azərbaycanın məhvin istir. Çünkü Azərbaycanın mənim canlarım məhvin istir. Bunu bilmeyen bilsin. O Azərbaycanlılar ki, hələ İran sevdasında qalıbsınız. Kardeş bazılarım, çıxın bu sevdadan. Sənin özün ülkən var. Urmu görünün qurutdular. Ana deliyim yerimdə. Daha nə istəsən də? Daha nəyə durub baxsan? Zaten elə göl qurusa, düz qalxsa ayağa. Azərbaycan deyə bir şey qalmayacaq. Bu nəyin sevdasıdır? Yaşadığın toprağa fikirlər, millətin fikirlər, ana diliyini gözlük. Ey bazı qardaşım, o gölü heyifdir. Zamanında, nəzir deyim, zamanında dünyanın ikinci şor gölüydü. Su baxımından suyu da daşardı hər yerə. Mənim yaxdı yadıma gəlir. Amma indi, bu 10 ildən elə bir gölün başına oyun gətdilər ki, birincisi, quyular bir tərəfdən, o heç. Heç də yani mənzurum, yani dediyim sözdən budur, söylədiyim şey budur. Körpü, ya dünyanın heç bir yerində bir gün ortasında qum körpü vurmazlar. Vurmazlar. Orada sadece Türkiye'nin özünde, Kuzey Azerbaycan'da, Avrupa'da, Amerika'da bile göl aralarında qum körpü yoktu. Kaşa köprü var ki su arasında rahat gedir gəlir. Gölün yarısı açmıyor. Qum körpü, suyun qabağını kes, biz de dəmir körpü vur. Oradan su gelip gelmez ki, benim bazı kardeşim. Bu bir yanlışlık. Suyun kabağı arıldılar. İkinci sertleri. Deyirlər 80 sert. Vəli, ben bilen 250 tane sert, 300'e yakın sert kabağı bağlanıbdır. Niye bu sertleri vurulursunuz? Sipah, niye bu işi görüb sen? Sipah vəzirətin niru deyilir, güc təşkilatı deyilir, bu tür bir şeydir. Bunların əməlləri ilə sərtlər vuruldu, bu işlə görüldü. Hədəf göl qurutmaq, gölün altında uraniyum var, onu çıxartmaq, duz saldırmaq. Nə bahasına? Nə bahasına? Ey millət, uyan millət, uyan. Göl elden getdi də, gelir, uyan. Bir tək yolu var, millet özünü yığışa sertlerin qabağını açar. Tehran'dan yardım eləməyin, gözləməyin. Tehran eləməyəcək, eləməyib eləməz. Pullar gedir Suriye'ye çünkü. Azərbaycan qalxır bizdən bir iş gör. Ay Azərbaycan milləti. Gec qaramadan qalx bir iş gör. Film oynatıram biləzə. Filmdə müzik var, təlif haqqı üçün. Müzik yayımızda, fakat benim sesim yayıldı. Baxın.
Gördüğünüz gibi Fas'ta yazılıptı bu. Yani Azerbaycan'ın faciası Ahvaz'dan, Ahvaz'ın daha beterdi. Bakın. Daha ne, daha buna ne, buna sözüm yok diyeyim. Dikkate bakın. Göz göz görmüyor. Hele millet. Her gün birini, her milletimizden her gün hoş var. Ay Azerbaycan uyan artık. Urmu, Tebriz, Erdebil, Salmaz, Koy. Uyan. Uyan Azerbaycan. Uyan. Uyan artık. Uyan. Bu kadar. Yaşayasın.